Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya ve Etnografiya İnstitutunun Azərbaycanda Arxeoloji Abidələrin Toplusu Sektorunun rəhbəri, İnstitutun Həmkarlar Təşkilatının sədri, Cənub Şərq Bölgəsi üzrə Arxeoloji Ekspedisiyanın rəhbəri, Tarix üzrə Fəlsəfə Doktoru Abuzər İbrahim oğlu Ələkbərov uzun sürən xəstəlikdən sonra 68 yaşında vəfat edib. Xalq artisti Səməd Səmədovun bacısı və baldızı koronavirustan dünyasını dəyişib. Bir az xəbər verir ki, müğənni bu haqda MTV Azərbaycanı açıqlamasında deyib. O bildirib ki, COVID-19 ondan əzizlərini alıb. İndi dirçəlməyə başlamışıq. Bacımı və baldızımı itirdim. İfaçı pandemiya ərəfəsində avtomobilini satdığını söyləyib. O bildirib ki, yeni maşını sataraq əvəzində köhnə və ucuzunu alıb.